Deməli, tezis var, tezis var. Bir de testlerde en çok düşen nerede? Xülasə. Bax, bax, tezislərlə xülasə aslında fərqli-fərqli şeyler. Bunları bir-birindən qəti qatmırıq. İkisini de ayrı-ayrı anlamalıyıq ki, testə düşəndə, məsələn, sizdən tezisi soruşanda durub mətnin xülasəsini yazmayın. Və yaxud da xülasəni səndən soruşursa, orada tezislər çıxarıb yazmayın. Tezislər, bax, tezislərə başqa adına nə deyə bilərim? İdeyalar. Başqa nə deyə bilərik? Fikir. Fikirlər. Yəni tezis sənin fikirlərindir. Sənin fikirlərin. Sənə bir var ki, ümumiyyətlə tezis həm yazılı mətindən tezis çıxara bilərik, həm özümüzdən tezis çıxara bilərik. Yəni hər hansı bir şeylə bağlı, adi təbiətdə, gündəlik evinizdə, nə bilim işlətdiyiniz telefonla bağlı, adi məsələn dərsdə nə olur olsun bununla bağlı çoxlu sayda gündəlik tezislər irəli sürürsünüz. Özünüz də istifadə edirsiniz. Elə bir istifadə eləmirsiniz. İstifadə edirsiniz. Məsələn, tutaq ki, deyirsiniz ki, evə gedirsiniz, ana deyir ki, oğlum və ya da qızım, telefon gözünə ziyandır. Bu nədir? Bu ananın tezisidir. Ananın tezisi nədir? Fikri nədir? Telefon gözə ziyandır. Biz bəzən tezislərdə belə bir şey görürük. Bax, belə bir şey. Yazır bura tezis. Bura yazır fakt. Yəni, sən bura tezisi yazarsan, burada faktla təsdiq edəsən. Əsaslandırasın. Anan sənə dedi ki, telefon gözünə ziyandır, bu onun tezisidir, amma əsaslandırılmamış tezisidir. Onu əsaslandıra da bilər, əsaslandırmaya da bilər. Məsələn, necə əsaslandıra bilər? Deyək ki, sənin keçən dəfə həkimə apardıq, orada həkim sənin gözünü yoxladı, 3 ay telefonu işlətmirsən, bu müddətdə sənin gözün bir xeyli də geri düşüb, zəifləyib. Demək ki, orada bu əsaslandırdı artıq ki, sənin deməli gözünə ziyandır. Sən də bu fikrə qarşı, ola bilsin o fikrə qarşı və yaxud da sənin də onun üçün içərisində öz tezisin var. İbrahim maraqsızdır. Deyirəm, bir dən maraqsız olur, gəl yerimizi dəyişək. Deməli, sənin də öz tezisin var. Məsələn, deyirsən ki, telefon dərs çalışmaqda yaxşı bir şeydir. Bu da sənin tezisindir. Sən nə fikirləşirsən bunu deyirsən? Deyirsən ki, mən dərslərimi işləyəndə, qarşıma bilmədiyim şeylər çıxanda lüğətləri axtara bilirəm onu, rahat şəkildə tapıram. Normalda bir qalın lüğəti vərəqləmək əvəzində orada bir dənə söz yazıram, yazılışı çıxır. Demək ki, sənin də əsaslandırılmış tezisin budur. Ümumiyyətlə, dünyada alimlər çoxlu sayda tezislərlə əldə edir. Yəni, əslində, hər kəşfin önündə bir dənə tezis dayanır. Məsələn, biri durur deyir ki, mən pilotsuz aparat icad edə bilərəm. Fikirləşib əslində ideyası var, nələr-nələr eləyəcək və bunu pilotsuz aparat yarada bilərəm. Bu onun tezisidir. Amma əsaslandırmaq üçün nə lazımdır? Onu praktik şəkildə həyata keçirmək. Yəni, o çox tezislər ola bilər. Tezislər var əsaslandırılmış, tezislər var əsaslandırılmamış. Əsaslandırmaq bizə faktdır. Məsələn, adam deyir ki, mən pilotsuz aparat yarada bilərəm, sonra nə edir? Yaradır. Məsələn, Səlcuq bayraqlar, yaratdığı bayraqlarlar Qarabağda çox fəal iştirak elədi. Məsələn, adam tutaq ki, deyib bu tezisi ilk dəfə irəli sürüb, sonra da onu yaradıb. Faktından təsdiq edib də, belə deyək. Və yaxud da adi, yəni bu cürdür də, tezislərin yaranması budur. Bu, bayaq mən dedim, mətindən tezis çıxara bilərik, bir də adi elə belə gündəlik. Bildiniz necə? Məsələn, bayaq mən bir dənə şey demişdim orada, dedim, güllərlə, çiçəklərlə doludur bağım mənim. Növrəsində oradan tezis irəli sürdü ki, hər zaman elə olur. Mən dedim, hər zaman elə olur, bağlayıcıyla qoşmanın fərqini deyirdim. O dedi ki, yox, birdən ola bilər zərflik olar, zərf olar. Gözüm, onun tezisidir. Sonra da neynədir? Faktını dedi. Mən də düzdə anlaşılmazdı vardı, mən başqa şeydən danışırdım, başqa şeydən, amma tezis də fikiridir. İndi bizə mətində necə deyil? Mətində tutaq ki, bir dənə ola bilər ki, mətindən sən 5 dənə də tezis çıxara bilərsən, 15 dənə də çıxara bilərsən, 1 dənə də çıxara bilərsən. Bu sənin öz əlində olan bir şeylərdir. Sən oxuduğun mətindən fikir irəli sürürsən, başa düşdüyün. Yəni, onu oxudun mətini. Mətini oxudun, orada nə sənin üçün fikir olaraq, ideya olaraq ortaya çıxdı. Məsələn, sənə deyir ki, tutaq ki, bir mətin verib, yazır ki, belə deyək də, meşə, tutaq ki, təbiətin ən mühüm hissələrindən biridir. İnsanların oksigenlə təmin olunmasında mühüm rol oynayır. Ona görə də biz
bu meşələri qorumalıyıq və gələcək nəsillərə ötürməliyik. Qısaca da belə bir qısaca bir şey deyirəm. Burada nə fikir, nə fikir irəli çıxa bilər, sürə bilərik. Bu yazılmış mətnə nə fikirlər? Meşələri qoruyaq. Meşələri qoruyaq və yaxud da meşələrin faydası var. Mən fikrimi dedim, meşələrin faydası var. İnsanlara faydası çoxdur. Dedim, bunu əsaslandırmışam yoxsa yox? Yox. Amma nəyini əsaslandıracağım? Mətnindəki o dediyini. Yazıb ki, falan cümlə, oradan bir dənə cümlə yazıram ki, orada deyir ki, oksigenlə insanları təmin edir. Onu fakt yaza bilərəm. Tezimi də buradan yazıram, faktımı da buradan. Əsaslandırmış oluram. Bu mətnin hər abzasından ola bilsin bir dənə də tezi çıxara bilərsiniz. Daha çox bir dənə. Abzaslardan çox vaxt bir dənə çıxır. Çünki abzaslar bir məzmunda olur da cümlələr. Bir məzmunda olur deyə sən abzası oxuduğun, hə, oradan bir dənə tezi çıxara bilərsin. Sonra bir də mətnin ümumi hər hissəsini nəzərə alıb, ümumi mətnin sonunda bir dənə tezi çıxara bilərsən ortaya. Fikir çıxara bilərsən. O da nədir? Əslində biz həmişə nə deyirik? İdeyalar. Bizə verdiyi ideya. Mətnin bizə verdiyi ideya onun tezisidir əslində. Biz onu nəyə əsaslandıracağıq? Mətnindən nümunələrlə. Ki, mən belə bir tez irəli sürmüşəm və faktla da təsdiq edirəm ki, mətnində belə deyir. Oldu mu? Bir də var nə? Xülasələr. Xülasə sizin, belə deyim də, qısa şəkildə danışa biləcəyiniz məzmundur. O məktəbdə uşaq vaxtı müəllimləriniz nə deyirdi sizə? Deyirdi, gələn dəfə dərs oxuyarsan, yadında qalan danışarsın. Yadınızda qalan. Bax, o sizin əslində danışdığınız xülasə idi. Xülasə böyük mətnin qısa məzmunudur. Əsas hissələri, əsas yerləridir. Türkçə nə deyirsiniz ona? Seyrələrə baxın, nə deyirsiniz? Fragmanlar, hə? Özetlər. Bəli. Özetlərdir. Bir təsəvvür elə ki, evdə bir bacınız var. Bir də sizsiz. Kiminiz deyin, seyrələ baxırsınız. Məsələn, hansı seyrələ baxırsınız çox? Kim? Deyə görmədim, deyə, deyə. Okun adı. Nə? Yarı çapkın. Yarı çapkın? Okun adı. Bir şey yox. Adını da deyəmiyorsunuz. Bambaşka biri. Başka yaraman kimdir? Bambaşka biri, başka yaraman bilen var yoksa? Neyse, koy bildiğim ben deyim de, düz gözümde bakmamışam. Ama Kuşlar Vadisi'nde tesadüfen Polat Alemdar'a bakırsınız. Akşam, akşam bakmalıydınız iki kardeş bacı veya da iki bacı. Bakmadınız, ne tarz olursa biriniz yattınız, biriniz kaldınız. Məsələn, o bacın yatmayıb, baxıb, sən də yatmışsan da təmbəli eləmsən. Səhər durursan, nə deyirsən ona? Nə gedir söhbət? Bəli, söhbət nədən gedir, axşam nə oldu? Polad nə iş gördü? O sənə orada Poladın evdən çıxanda ayaqqabısını geyinib, ipini bağladığını deyir. Danışır danışanda, yox, danışmır. Sonra mağazına girib bir dənə su alıb çıxmağını, onu yolda qaldırmağını başına deyir, demir. Niyə demir? Maraqsız yerlərdə, ora lazım deyil axı sənə. Və yaxud da o sənə Polad Əlimdar yolundan gələndə qabağından qırmızı maşın keçdiyini deyir. Nə danışacaq? Flankəsi öldürdü. Flankəsi öldürdü. Hə, getdi flankəsin başına nə bilim tapançanı dirədi, belə bir şeydir. Yəni, əsas şeyləri, lazımlı, ən vacib, kim kim öldürdü, kim kimə neynədi, bu detalları çıxardır, sənə danışır. Əslində, gündəlik özünüz də bundan istifadə edirsiniz. Yəni, xülasələrdən istifadə edirsiniz. Məsələn, sən getmirsən paltar almağa da, ən yaxşı sevdiyiniz bir şeydir, yəqin qızlar daha çox sevir. Səhərdən axşama kimi mağaza-mağaza gəzirsiniz, axşam qaydanda evə ana soruşur ki, bala, nə iş gördün, nə aldın, nə inədin? Sən orada, nə bilim, Diana butikdən çıxıb, nə bilim, filan butikə çıxdı girdiyini, orada qapıda qonşunuz Əsmər xala ilə qabaqlaşdığınızı demirsiniz. Nə deyirsiniz? Aha, bir dənə qaldım, bir dənə, nə bilim, şalvar aldım, bir dənə corab aldım. Hə, bunu bəyəndim, onu bəyənmədim. Bütün günümün hər şeyini danışmırsan. Əslində, gündələn özünü istifadə elədiyiniz bir şeydir də bu, xülasədir. Xülasə qısaca məzmunu yığcam. Oxu yadında qalanları danış. Mətində də belədir. Sənə mətini verib, oxumusan, əsas şeylər nə idi? Hər abzasdan bir cümlə götür və yaxud da 2-3 abzasdan bir dənə cümlə götür. Sən orada maksimum bir 7 dənə cümləyə, çox deyirəm hələ, bəlkə daha az ola bilər, 3 cümləyə, 4 cümləyə xülasə ilə sığışdır onu, yerləşdir. Hətta sizə bunu testlərə salanda nə salır? Deyir ki, deyir konkret sayını, məsələn cümlənin sayını deyir. Deyir ki, mətnin
dördüncü, beşinci abzasını üç cümleyle ilə ifadə elə. Xülasəsini yaz. Sən də yazırsan, gəlirsən, dörd cümle eləyirsən. Ama düzgün eləmirsən. Çünki səndən konkret say... Onda sən belə çıxır ki, sən say bilmirsən. Üçlə dördü seçə bilmirsən. Riyaziyyat da bilmək. Bəli, riyaziyyat da bilmək vacibdir. Üçlə dördü seçmək lazımdır. Bəsələn, 60 ilə 71 fərqləndirmək kimi, hə? Ad çəmirəm, maraton. Demək, orada say da bilmək lazımdır. Sənə deyirsə 3 cümləni ifadə elə, daha durub 5 cümləni ifadə eləməyin artıq bir şey olur. Oldu mu? Bildiniz xülasə nədir? Nədir? Fragman, ən yaxşı yadınızda qalan hissə oldu, hə? Müddəa ilə tezis eyni şeydir. Sən müddəa deyə bilər, eyni şey. Müddəa sən ideyan. İdeya ilə, fikirlə, tezis, müddəa eyni şeydir. Müddəaları sən nəyə deməli, sifat eləyəsən, faktlarla. Başqa.